Ordumuz haqqında çox ağrılı şeylər deyəcəyəm. Bəziləri razılaşmaya bilər, qınaya bilər. Ancaq mən bütün bunları şəxsən yaşadım və baş verən hər şeyi şəxsən gördüm. Düşünürəm ki, bu haqqda danışmağa haqqım var. Orduda xidmət etdiyim müddətdə bölməmiz kağız üzərində 100-ə yaxın hərbiçidən ibarət idi. Reallıqda isə orada 70-dən çox adam görməmişəm. Turkistan az məlumat verir ki, bunu bir İntev kanalında analitik Davit Stepanyan Ermənistan hökumətinin peşəkar ordu yaratmaq niyyəti ilə bağlı açıqlamalarını şərh edərkən qeyd edib. Bu bölmənin 30 faizi yalnız kağız üzərində xidmət göstərirdi. Yəni bu insanlar evdə oturub, sonsuz ezamiyyətlər alıb, xəstəxanalarda olublar. Onlar orduda xidmət etməyiblər. Halbuki onlar əskərlərin aldığı bütün maddi dəstəyi alıblar və bu məncə əslində kifayət qədər böyük pul idi. Bunun nə qədərinin bizə, yəni hərbçilərə çatdığı tamamilə başqa sualdır. Yəni uzun illər kağız üzərində ordumuz olub. Açıklanan saylar reallığa uyğun gəlmir. Bizim heç vaxt formalaşan və döyüş tapşırıqlarını yerinə yetirə bilən ordumuz olmayıb. Mən hələ keyfiyyətdən danışmıram. Düşünürəm ki, həll yollarını tapmaq vaxtıdır və bizim müqaviləli əskərlərdən ibarət peşəkar ordumuz olmalıdır. Jurnalistlər Seyran Ohaniyandan yalnız kasıb ailələrdən olan uşaqların cəbhə xəttində və sərhəd hərbi hissələrində xidmət etməsinin nədən qaynaqlandığını soruşduqda o, cəsarətlə cavab verdi ki, bilmirəm. Yəni bu faktı etiraf etməklə yanaşı, birbaşa cavab verməkdən yayınıb, amma mən əminliklə deyə bilərəm ki, zənginlər cəbhədə xidmət etməmək üçün rüşvət veriblər. Bu pullar birbaşa Ermənistanın rüşvətxorluqla məşğul olan müxtəlif orqanlarına, həkimlərə, hərbi komissarlara, Müdafiə Nazirliyinin məmurlarına gedib Mən həmişə müşahidə edirdim ki, hakimiyyət nümayəndələri Sanvel Babayandan qorxurlar. Globalinfo az məlumat verir ki, bunu hazırda Ermənistanda olan keçmiş qondarma rejiminin ərazi idarəetmə və infrastruktur naziri Hayk Xanumyan bildirib. Xanumyan deyib ki, separatçılar arasında Babayanla bağlı müxtəlif miflər yayılıb, ondan qorxurdular, ancaq bunun səbəbini başa düşmürdüm. İllərdir o şəxsin dərsində inanılmaz miflər, əfsanələr, neqativ söhbətlər dolaşırdı. Babayanla bağlı anti-lefsanələr yaradıldı. Nəticədə bu ab havanı formalaşdıranlar belə ondan qorxmağa başladılar. Çünki o hakimiyyətə gəlsəydi, müsadirələr həyata keçiriləcəkdi. Həmin şəxslər buna hazır deyildi. Hətta son əməliyyatlar zamanı Babayan məsuliyyəti öz üzərinə götürməyə hazır olduğunu bildirsə də, onlar idarəçiliyi təslim etməkdən çəkindilər. Bunun üçün mənəviyyatsiz olmağı, Bakı həbsxanalarına düşməyi belə gözə aldılar.